sanksiyalar Azərbaycan nümayəndə heyətinə heç bir mənfi təsir göstərməyəcək. Bunun mənfi təsiri Avropa Şurasının özündədir ki, bir də nümayiş etdirib təşkilatın içərisində böyük böhranın, ikili standartların və Azərbaycana qarşı qərəzli mövqeyin mövcudluğuna. Diqqətinizə görə sağ olun, sizin suallarınıza cavab verməyə hazıram. Sənab müəllim, siz çox ətraflı məlumat verdiniz ki, bu məsələlərlə bağlı. Əlbəttə, yəni, Akbayla bağlı Azərbaycanın və Azərbaycan dövlətinin də və siyasətçilərinin müxtəri bir mənalıdır. Çünki bu gün Akbay öz faaliyyətini və artmaz bir qurumu xatırlar. Amma bütün bunlara baxmayaraq, bir şey deyil, qövb vardır, belə bir deyim var. Akbayın atdığı bu adım eyni zamanda onun əsaslandırılmalı mən öz şəxsiyyətindir. Ki, son zamanlar siz Ermənistanla bağlı bir çox haqlı bəyanatlar səsləndirmişsiniz. Xüsusən də Ermənistan keçmiş prezidenti Serj Sarkisyanın Aşqada iştirakı zamanı dediyiniz dedikləriniz fikirlər farklıdır. Buradan qaynaqlanmır mı sizə qarşı və Azərbaycan nümayəndəyətinə qarşı olan hücumlar? Və ikinci bir məsələni deyə bilmək istərdik ki, səndən seyir olun, Aşqanın yönlü qərarı ilə bağlı ardımı nə olacaq? Məhz bu məsələ ilə bağlı səndən seyir olun, atacağı ardım edən qərar olacaq. Minnətdaram suala görə birinci məsələ ilə bağlı, bəli, hətta axırıncı bu aprel sessiyasının iclasında ermənilər tərəfindən xüsusi bir sənəd təqdim olundu. Bu sənədin içərisində Azərbaycanın əzəli torpaqları, Azərbaycanın ayrılmaz hissəsi, Dağlıq Qarabağın içərisində olan məkan adları dəyişdirilmişdir. Misal üçün, Şuşanın adı Şuşi kimi artıq sənədə daxil olub təsdiq kimi, təsdiq üçün Avropa Şurasının parlament asambleyasına göndərilmişdir. Məhz Azərbaycan nümayəndə heyətinin fəaliyyəti əsasında bu sənəd tamamilə dəyişdirilmiş. Azərbaycan qədim ən müqəddəs şəhərlərindən biri olan Şuşanın adı sənəddə Şuşa kimi qeyd olunmuş. Bununla yanaşı, həmən sənəddə məhz bizim nümayəndə heyətinin fəaliyyəti nəticəsində Dağlıq Qarabağda qeyri-qanunu başqa yerlərdən gətirilmiş ermənilərin məskunlaşması məsələsinə qadağa qoyulmuş. Yalnız bu sessiyada olan bir neçə məsələni sizə çatdırmaq istəyirəm. Təbii, həm bu sessiyada, həm bu sessiyadan əvvəl Azərbaycan nümayəndə heyəti tərəfindən Ermənistanın işğalçı siyasətin ifşa olunması və nəinki Ermənistanın onun başında dayanan prezidenti indi sonra cəhd göstərmiş baş nazir kimi fəaliyyəti ancaq bu alınmamış ona görə ki, səbəbləri sizin üçün hamımız üçün aydındır. Serj Sarkisyanın cinayətkar olduğunu, birbaşa Xocalı soyqırımının törədilməsində iştirakçısı kimi sessiyada çaşı etiraf etdiyini birbaşa diqqətə çəkməklə bağlı təbii biz Azərbaycanın istəməyən qüvvələri çox ciddi şəkildə qıcıqlandırmış və bu sadəcə Ermənistanda olan ermənilər deyil. Bu Amerika Birləşmiş Ştatlarında, Fransada, Rusiyada, Avropanın müxtəlif ölkələrində çox ciddi mövqe və təsirə malik olan erməni ordusu. Bununla bağlı bir neçə məsələni də qeyd etmək lazımdır. Bilirsiniz, bugün Azərbaycan Respublikasının prezidentinin siyasəti nəticəsində heç bir beynəlxalq təşkilatda Azərbaycanın torpaqları, yəni Dağlıq Qarabağ və onun ətrafında 7 işğal olunmuş ərazi başqa cür təhlil və təqdim oluna bilməz. Yalnız Azərbaycan torpaqları kimi. Ona görə Ermənistan və Ermənistanın ətrafında olan qüvvələr başqa metodu seçiblər, başqa taktikanı seçiblər. O taktikada ondan ibarətdir ki, beynəlxalq qanununda uduzuruqsa, biz Azərbaycanın ümumi imicinə xələl gətirək, problemlər yaradaq, nümayəndə heyətinə sanksiyalar tətbiq etdirək, onları hansısa biz işlərdə ittiham edək, korrupsiyada ittiham edək, hansısa düzgün olmayan davranışda ittiham edək və bununla da dünyada beynəlxalq qanunda uduzduğumuz halda Dağlıq Qarabağın de facto, de jure yox,
de facto Azərbaycanlılarla yaşamaq imkanının olmamasını sübut edir. Siyasətin mahiyyəti bundan ibarətdir. Ona görə əksər sağlam qüvvələr bunu çox gözəl başa düşür. Bu sizin sualınızın birinci hissəsi. İkinci hissəsi, dərhal birincisi, baxmayaraq ki, bu komitənin, bu istintak qrupunun yaradılmasının kökünü, əsasını, bünövrəsini biz öncədən, əvvəlcədən hiss etdik və bunun yaranmasından bağlı öz mənfi münasibətimizi bildirdik. Ancaq qərarlara hörmət edərək, bu istintak qrupu yaranandan sonra nümayəndə heyətinin rəhbəri 3 saat ərzində həmən bu istintak qrupuna ifadələr vermişdir. Və 3 saat ərzində onlar məndən eyni sualı soruşurdular. Sadəcə deyin, etiraf edin ki, siz burada başqa qeyri-qanuni işlərlə məşğul olursunuz. Onda sizin heç bir yerdə, heç bir adınız da, heç bir məsələniz də olmayacaq. Bax, bunların məqsədi bundan ibarət edir ki, nümayəndə heyətinin üzvləri, nümayəndə heyətinin rəhbəri hansısa bir etiraf etsin. Etiraf etmək mümkün deyil, ona görə ki, Azərbaycan öz işini yüksək səviyyədə təşkil edir. Dərhal bu hadisələr baş verəndən sonra mən öz etiraz məktubunu yazdım və bugün də sizə bir də təkrar etmək istəyirəm. Mən əminəm ki, Avropa Şurası dəyişəcək. Mən bunu öz çıxışımda da orada qeyd edirəm. Ona görə ki, biz 2001-ci ildə Avropa Şurasına gələrək, Avropa Şurasının belə deyək, binası üçün, Strasburg üçün gəlməmişdik. Biz qanunun aliliyi, demokratiya və insan haqları üçün gəlmişdik. Yəni, ümum bəşəri dəyərlər üçün gəlmişdik. Ancaq təəssüflər olsun, hal-hazırda görürük ki, bu ümum bəşəri dəyərlər bir alət kimi istifadə edilərək ölkələrə bir təzik formasına çevrilir. Ona görə bu nöqtəyi nəzərdən, bu cür Avropa Şurasını təbii qəbul etmək mümkün deyil. Ancaq bu heç də o demək deyil ki, biz bu meydanı tərk edəcəyik. Mən istəyirəm bunu rəsmi və sizə burada mətbuat qarşısında deyim. Bizim bayrağımız Ulu Öndər tərəfindən Avropa Şurasının binası qarşısında yüksəlmişdir. O bir meydandır. Bir imkandır. O imkandan biz istifadə etmişik, edirik və bundan sonra da edəcəyik. Azərbaycan həqiqətlərini ən yüksək səviyyədə biz Avropa Şurasına çatdıracaq. Və bunu 2 qat, 3 qat həvəslə, iradə ilə və məntiqlə biz yerinə yetirəcəyik. O ki, qaldı konkret fərdlər haqqında sizin sualınızla bağlı. Bizim üçün fərd vacib deyil. Ümumiyyətlə, parlamentdə nümayəndə heyətlərin formalaşması rotasiya prinsipi əsasında gedir. Bugün ola bilsin, mən Avropa Şurasının parlament asambleyasında işləyirəm. Sabah Avropa parlamentinin hansısa bir nümayəndə heyətinin üzvüyəm. Yaxud da İslam konferansının, yaxud da hansısa başqa parlament qurumunun üzvü kimi fəaliyyət göstərəcəm. Heç kimin bir dəfəlik, ömürlük, əbədi hansısa təşkilata bağlamayın. Əsas Azərbaycanın maraqlarıdır. Və bugün biz hiss edirik ki, Azərbaycana qarşı qəbul olunmuş, nümayəndə heyətinin rəhbərinə qarşı qəbul olunmuş sanksiyalar bizim fəaliyyətimizi məhdudlaşdıra bilməz. Sözümüz də keçir, imzamız da işləyir, nümayəndə heyətinin 12 nəfər üzvü var və hərəsi də ən yüksək səviyyədə Avropa Şurasında fəaliyyəti təşkil etmək iqtidarındadır. Səfərlərdə etdiniz ki, Azərbaycanın mövqeyini müdafiə edən digər ölkələrin deputatlarına qarşı sanksiya tətbiq olunub. Bu, hansı ölkələrdə əsasən və neçə deputatda sanksiya tətbiq olunub? Bir də burada ancaq erməni barmağının olduğunu düşünmək olar ki, o məsələ daha ciddi. Birincisi, yalnız Azərbaycan nümayəndə etdiyi rəhbəri deyil, o siyahı da. Baxın, misal üçün cənab Gözüncüqlu. Sizə məlumdur, yəqin bu şəxs vaxtı ilə Dağlıq Qarabağ üzrə alt komitənin sədri olur. Və alt komitənin sədri olduğu halda bu komitənin fəaliyyətinə imkan yaratmadı. Qoymadı. Bir yol. Yəni, hüquqi nöqtəyi nəzərdən bu komitənin fəaliyyətini bağlamaq mümkün deyil.
Erməni tərəfi sadəcə komitənin işində iştirak etməkdən imtina edir. Yəni təsəvvür edin, komitə Avropa Şurasının qərarı əsasında yaradılmış. Komitədə Dağlı Qarabağ məsələləri müzakirə olunmalıdır. Komitənin sədri müəyyən olunur. Komitənin sədrinin mövqeyi konkret olaraq beynəlxalq qanuna uyğundur. Ermənilər görərək, başa düşərək ki, bu istiqamətdə heç bir fəaliyyəti təşkil edə bilmirlər, sadəcə komitənin imkanı, komitənin fəaliyyətindən imtina edirlər. Başqa bir nümayəndə heyətinin üzvü, cənab Preda. Cənab Preda Azərbaycan üzrə məruzəçi. Məruzəçi idi bu sanksiyalara qədər. Və cənab Preda həmişə Avropa Şurasında çıxış edərək, çox tənqidi çıxış edirdi Azərbaycanla bağlı, sözüyle insan haqlarından bağlı. Ancaq bir məsələdə, bir mövqeydə, bir mənalı öz mövqeyini açıq olaraq ortaya qoyur. Dağlıq Qarabağ Azərbaycanın əzəli torpağıdır. 7 işğal olunmuş rayon Azərbaycanın ərazi bütövlüyü çərçivəsində öz əlini çatmalıdır. Üçüncü, 10 illiyə məhrum olunmuş yəni. Onun hansısa başqa problemlər ola bilər. Ancaq onun prezidentliyi dövründə, onun çıxışlarının hamısında, özdə yalnız Azərbaycan yox, Azərbaycanın ərazi bütövlüyü, Gürcüstanın ərazi bütövlüyü, Moldovanın ərazi bütövlüyü, o cümlədən hətta Ukraynanın ərazi bütövlüyü də qeyd olunur. Ona görə bu beynəlxalq qanuna əsasən fəaliyyət göstərilən deputatlarının hamısının bu siyahıya daxil olunması məndə təbii fikirlər oyadır, şübhələr oyadır. Bu bir tərəf. İkinci, siz məruzəyə baxsanız görərsiniz ki, yalnız Azərbaycandan söhbət gedir. Orada Ermənistandan da söhbət gedir, Rusiyadan da söhbət gedir, bir balaca Ukraynadan da söhbət gedir. Ancaq 200 səhifə həsr olunub Azərbaycana, cəmi 4 cümlə Ermənistana. İndi mən özüm özümə sual verim. Ermənistanda bugün baş verən hadisələrin əsas mənbəyi cəmiyyətdə olan korrupsiya. Ermənistanda baş verən hadisələr, qanun nariliyinin olmaması, demokratiyanın olmaması, siyasi məhbusların mövcudluğu. Necə olur ki, korrupsiya uğramış, siyasi məhbusu olan və insan haqlarından bağlı eyni problemlərlə rastlaşan Ermənistan, Avropa Şurasında yalnız müsbət məruzələrlə müşahidə olur. Müsbət məruzələr. Ancaq Azərbaycan Avropa Şurasında uzun illərdir fəaliyyət göstərir. Azərbaycanla bağlı olan məruzələrin böyük əksəriyyəti içərisində çox ciddi, mənfi və tənqidi məsələlərlə əhatə olunur. Haradadır real problem? Ona görə hesab edirəm ki, Böyük Britaniya nümayəndəsinin, daha doğrusu nümayəndə heyətinin rəhbərinin sualı böyük bir məsələyə aydınlıq gətirir. Ki, bu məsələnin arxasında başqa qüvvələr var. O başqa qüvvələr Azərbaycanın inkişafına problemlər gətirmək istəyir. Bugün Azərbaycan-Avropa münasibətləri ən yüksək səviyyədə formalaşır. Cənab Prezidentin Avropa Birliyində, Avropa Birliyinə daxil olan ölkələrində birbaşa və iki tərəfli müqavilələrin imzalanmasıyla bağlı fəaliyyət göstərir. Siz çox gözəl bilirsiniz ki, bir aydan sonra kanapın açılışıdır. Siz çox gözəl bilirsiniz ki, bugün Azərbaycanın mövqeyi regionda sabitlik, stabillik və inkişafın əsasını yaradır. Və bunların hamısı ona dəlalət edir ki, bu hadisənin baş verməsi heç də təsadüf deyil. Burada təbii erməni, ermənidən başqa Azərbaycanın inkişafına problemlər gətirmək, onu Avropa istiqamətindən çəkindirmək və ümumiyyətlə Azərbaycanı Avropa-Azərbaycan münasibətlərində aparıcı yox, Avropa tərəfindən qınağa məruz qalmış bir partnera çevirməkdir. Biz bunun tamamilə əleyhinəyik, biz bunu çox gözəl görürük və buna da qarşıda mübarizə aparacaq.